أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم لا حول ولا قوة إلا بالله العلي العظيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي اللهم اجعل لي فيه إلى مرضاتك دليلا وَلَا تَجْعَلْ لِلشَّيْطَانِ فِيهِ عَلَيَّ سَبِيلًا وَاجْعَلِ الْجَنَّةَ لِي مَنْزِلًا وَمَقِيلًا يَا قَاضِيَ حَوَائِجِ الطَّالِبِينَ آمين يا رب العالمين Allah'ın selamı olsun siz aziz, değerli, mühterem mehçid ehline, azizlerimize, bizi izleyen değerli izleyicilərimizə. Allahdan diləyək, bu rəhmət, bərəkət, məğfirətlə dolu olan mübarək Ramazan ayında etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz orucları, Qur'an-ı Kerimdən oxuduğumuz ayətləri, surələri bizdən ali dərəcədə qəbul eləsin. Amin. Allahdan diləyək, bu ayın bütün savab və fəzilətlərindən faydalanmağı, bəhrələnməyi hər birimizə nəsib eləsin. Amin. Və yerdə qalan bir neçə gündə bizə o gücü, o qüvvəti həm cismani, həm ruhani baxımdan versin ki, Allahın bizdən razı qaldığı şəkildə bu ayı tamamlayan bəndələrdən olaq. Amin. Bəli, möhtərəm müsəlmanlar, əziz məscidimizin sakinləri, deyərdim artıq biz burada bu neçə günü sübh çağı Allah evində qəlbimizin huzurunu və bizimlə bir arada bizi izləyənlərimiz elə sübhlərin bu çağında sübhün bərəkətindən faydalanmışıq. Allah ömrümüzün son gününə qədər sübhün bərəkətindən faydalanmağı bizlərə nəsib eləsin. Və bu mübarək ayı ömrümüzün axırıncı Ramazanı qərar verməsin. Bəli, mühtərəm müsəlmanlar, əziz möminlər, bildiyimiz kimi artıq biz mübarək Ramazan ayının son günlərinə, son sabahlarına doğru gedirik. Və bu gecələr həmi fəzilətli gecələrdir və eyni zamanda İmam Əli əleyhissalamın da şəhadət gecələridir. Biz Əmirül Müminin Əli ibn Əbi Talib, Mövləl Müvahhidin vəl Muttəqin Əsədullahul Qalib ağamız Əli əleyhissalamın şəhadəti münasibəti ilə bütün dünya müsəlmanlarına, əhl-i beyt sevərlərə, sizlərə başda ağamız İmam-ı Zəmanə Cəlallahu Teala zuhurəhu şərif olmaqla hər birinizə təsliyyət ərz edirik, başsağlığı diləyirik. Allah ağamız, Mövlamız, Əmirül Müminin Əli ibn Əbi Talib ağamızın dünyada ziyarətini, ürvada şəfaətini bizlərə nəsib eləsin inşallah. Və bir göz qırpımı belə bizi Əmirül Müminin Əli ibn Əbi Talib ağamızın vilayətindən, imamətindən ayrı salmasın. Bəli, gecədən sübhədək oyaq qalan əzizlərimizlə bir aradayıq. Adətən Qədir gecələrinin sübhi biz günün duasının şərhini çox da uzun etmirik, xülasə edirik və elə xülasə həmin sizlər də aramızda işləyənlər də var, biraz istirahat edib, səhəri gün boyu öz işlərinin ardınca da rahat şəkildə gedə bilsinlər. Deməli, 21-ci günün duasına müxtəsər şəkildə mənasına baxıb və elə müxtəsər şəkildə də izahım verib inşallah ki, sözümüzü tamamlayıb bitirərik.
Belə bir duala başlayırıq. Allahümme cəalli fihi ila mərdatike dəlila. Ey mənim Allahım, bugün razı olduğun əməllərin yolunu mənə göstər. O əməllər ki, onları yerinə yetirməklə səni razı salacağım, həmin əməlləri yerinə yetirməyin yolunu mənə göstər. وَلَا تَجْعَلِّ الشَّيْطَانِ ف۪يهِ عَلَيَّ سَب۪يلًا İlahi, şeytanın istediği yolları mənim üzerime ve mənim üzüme bağla ve onu mənə qalib etmə. Məlum şeytan iblis ki, hansı yola məni çekmək istəyir? Duada buyurur ki, İlahi, şeytanın istediği yolları mənim üzüme bağla və onu mənə qalib etmə. Yəni, mən ona qalib olum, o məqlub olsun. Və üçüncü cümləsində, günün duasında üç cümlə ifadə keçir. وَجَعَلِ الْجَنَّةَ لِي مَنْ دِلًا وَمَقِيلًا Ey mənim Allahım, məni cənnətdə məskunlaşdır və onu mənim üçün bir məskən qərar ver. Ey ehtiyaclı olan bəndələrin ehtiyacını qarşılayan, ödəyən Allahım. Amin. Ya Rabbəl aləmin. Əziz, möhtərəm məscidimizin əhli və bizi izləyənlər. Oruç tutan şəxs bu ifadə ilə İlahi, bugün məni razı olduğun əməllərin yolunu göstər ifadəsini söyləməsi ilə Allahdan o ki yaratdığı bəndələri içərisində Allah da onlardan razı olar, onlar da Allahdan razı olar. Artıq oruç tutan şəxs günün duasında Allahın ondan razı qaldığı bəndələri cərgəsinə özünü qatmaq istəyir. Dua edir ki, İlahi, bugün mənə sənin razılığını əldə edəcək, sənin məndən razı qalacağın işlərin yolunu göstər. Doğrudan da, əgər Allah insandan razı qalsa, insan behişt əhli olar, cənnət əhli olar. Xoş-xoş şəxsin halına ki, Allah o bəndəsindən razı qalar. Biz bu qədər çalışırıq, sonucda, sonda, nəticədə Allah bizdən razı qalsın deyə. Və oruç tutan şəxs də bugün Allahdan, deməli bu yerdə istər-istəməz insanın həqiqi imanı bu istəyi ilə formalaşır. Yəni Allah'a olan inamı sanki bu duala öz təsdiqini tapır və Allahdan o razı olduğu bəndələri cərgəsində olmasını, Allahın ondan razı qalmasını istəyir. Bu da insanın nəticə etibarilə, behişlə, cənnətlə müjdələnməsidir. Amma ikinci ifadəsində deyir ki, Allahım, şeytanı mənə qalib etmə. Və şeytanın istədiyi yolları mənim üzümə bağla. Diqqət elə, birinci ifadədə Allahım səni razı salacaq işlərin yolunu mənə göstər. Yəni, mən o işləri ki görüm, sən məndən razı qalasan. Ardıca buyurur ki, şeytanın yollarını, istədiyi yolları mənim üzümə bağla və onu mənə qalib etmə. Burada çox qısa deyəcəm, incə bir nüans var. O da bundan ibarətdir ki, ola bilər insan bir müddət Allahın ondan razı qaldığı bəndələr cərgəsində olsun, amma məlun şeytan səni oradan vəsvəsə edərək çıxarsın, qarşı, belə deyək, üzü olan dəstədə, zümrədə Allahın qəzəbinə gələn
insanların cərgəsinə aid etsin. Məsələn, baxsaq, bunun üçün tarixdə nümunələr var. Peyğəmbər Salavatullahın dövründə Peyğəmbərin yanında olub, amma ondan sonra qızı Zəhra Salamullah əleyhaya qarşı, Əmirül Müminin Əli əleyhissalama qarşı, İmam Həsən əleyhissalamın dövründə onunla bil olub, amma sonradan müəyyən muz qarşılığında Muaviyə əleyhillənə vəl əzabın tərəfinə keçməsi, İmam Hüseyn əleyhissalamın tərəfində olub, amma sonra İbn Ziyadın Yazid ibn Muaviyə lənətullahu əleyhim əcməinlərin tərəfinə keçmələri ona görə kimin əvvəli, kimin axırı demişlər. Deməli, insan Allahın razı olduğu, bəndə olduğu halda sonra yolunu aza bilər. Məlum şeytan onu təzədən çaşdıra bilər. Məyər heç uzağa getməyək, ətrafımızda görməmişəkmi? Bir 10 il, 15 il ibadətdə olub, amma sonra başqa yollara düşüb. Və hətta sonra tövbə eləmək istəyirəm, amma edə bilmirəm. Qayıtmaq istəyirəm, amma qayıda bilmirəm deyə ifadələr söyləyir. Deməli, burada bu duanın paralel edilməsi önəm kəsb edir. Birinci ifadəmizdə, Allahım, bugün mənə sənin razı qaldığın əməllərin yolunu göstər. Məni ora istiqamətləndir, kökləndir. Deməli, ora istiqamət aldıqdan sonra, sənin razı qaldığın bəndə olduqdan sonra, ikinci duamız Allahım, şeytanın mənə vəsvəsə etdiyi yolları üzümə bağla və onu mənə qalib qərar vermə. Mübarək Quran-ı Kərimin Ali İmran surəsinin 8-ci ayəsində məhz elə bu duanı özündə formalaşdıran, əks etdirən, belə desək, tam dolğun şəkildə ifadə edən bir ayət-i şərifə keçir. Rabbena, la tuzigh qulubana ba'da iz hadaytana, və hab lana min ladunka rahmeh, innaka antel vahhab. Ey bizim Rəbbimiz, ey bizim Allahımız, bizi doğru yola yönətdikdən sonra qəlbimizə şübhə salma, bizi azdırma. Əsl həqiqətdə seçən yaxşı və pisi seçmək üçün ki, Allah bizə əqil verib, amma sonuçta o yolu seçən insan özüdür. İnna hədəyna hüsəbilə imma şakirən və imma kəfura. Biz insana düz yolu göstərərik və eyni zamanda o əyri yolu da seçməsi üçün əqil vermişik deyə buyurur, biz yol göstərərik. İndi istəyər düz yolla gedər, istəyər əyri yolla, səhvlə, haqla, batillə. Deməli, bu ayət-i şərifədə keçir ki, Rabbən Allah tuzib qulubana ba'da iz hədəytəna. Bizi düz yola yönətdikdən sonra bizi şübhələrlə azdırma. Deməli, insan düz yolda olduqdan sonra insanın qəlbində olan vəsvəsələrlə insan düz yoldan nə edə bilər? Haqdan batilə çönə bilər, dəyişə bilər. Bəli, iki ifadəmiz oldu və üçüncü, Allahım, məni behiştündə yerləşdir və məni daimi olaraq cənnətündə məskunlaşdır. Yəni, mən oranın sakini olum deyə. Əgər bir insan Allahın razı qaldığı yolla gedə, o əməlləri yerinə yetirə və şeytanın vəsvəsələrini Allah onun üzünə bağlasa və mübarizədə şeytan məğlub, insanın ağlı qalib olsa, qələbə salsa, üçüncü ifadə tam yerinə oturar ki, Allahım, məni cənnətində yerləşdir və məni oranın daimi məskəni qərar verir, oranın sakinlərindən olun. Bəli, möhtərəm əzizlərimiz, biz duanın tərcüməsində elə müxtəsər şəkildə kifayətlənirik və Allahımızdan elə
günümüzün duası ilə gözəl bir günümüzə, gözəl rəhmət, bərəkət, məğfirət ayının sübhündən elə bu duana günümüzə başlayır ki, Allahım, bugün mənə sənin razılığını əldə edəcək yolları nişan verginin. Allahım, şeytanın bizim üzərimizdə qələbəsinə, bizim üzərimizdə qalib olmasına imkan vermə. Və onun bizə təlqin elədiyi, vəsvəsə elədiyi yolları bizim üzümüzə bağla genən. Və bizi cənnətində, behiştində daimi sakinlərdən qərar vericinə. İlahi Pərvərdigara, bu ayda tutduğumuz orucları, qıldığımız namazları, etdiyimiz duaları ali dərəcədə qəbul elə. İlahi Pərvərdigara, sənə anda veririk öz izzət və cəlalına. İzzətimizi, cəlalımızı, hörmətimizi əlimizdən alma genə. Allah, sübhün bu çağında ki, illərləndir sənin evində İmam Həsən əleyhissalam adına olan məsciddə ki, toplaşırıq, Allah bu neyməti əlimizdən alma. Allah, növbəti Ramazan əl-mübarəkdə bir daha bu əzizlərlə, dostlarla, qardaşlarla, doğmalarla bir arada sübhün bu çağında sənə ibadət etməyi, əl açaraq dua edib özümüzü bağışlatmağı bizlərə nəsib etsin. İlahi Pərvərdigara, şəhidlərimizə rəhmət elə. Valideynlərinə səbrə əyyubi kəramət elə. Qazilərimizə acil şifa, mərhəmət elə. Ordumuzu, əsgərlərimizi Allah öz pənahında saxla cinən. Zəmanə imamımızın zuhurunda təcil et cinən. Cümlə bütün xəstələrimizə şifa, mərhəmət elə. Övladı olmayanlara övladı salihin nəsib elə. İlahi Pərvərdigara, son qalan günlərdə bizə həmi ruhani, həmi cismani baxımdan o gücü, qüvvəti ver ki, bu ayın bütün savab və fəzilətlərindən faydalana bilək. Amin. İlahi Pərvərdigara, cümləmizə həlal, minnətsiz ruzilər nəsib elə. Amin. Allah bu birliyimizi, bu vəhdətimizi, bu qardaşlığımızı günü gündən artır günən. Amin. Etdiyimiz duaların qəbuluna, hacətlərimizin rəva olmasına, Peyğəmbər və onun pak əhl-i beytinə üç ucalı sələvat zikr elə. Allahümme salli ala Muhammed və ali Muhammed. Salli ala Muhammed və ali Muhammed. Kərbəla şəhidləri, vətən şəhidləri, ruhlarına salavat olsun. Allahümme salli ala Muhammed və ali Muhammed. Zaman ağanın təcil gözlüğünün nazar gəlir. Dərəcə Ramazan ötürü təlaq aldı. Allahümme salli ala Muhammed və ali Muhammed. Təcil bilinə bilinmiyə qəstələrimiz rahmatlarımız qalırlar da. Ramazan təlaq aldı. Allahümme salli ala Muhammed və ali Muhammed. Dindən olanların azad olması dövlələrinə qorxmasına hadir təlaq aldı. Allahümme salli ala Muhammed və ali Muhammed. Bu yüzdə sevdətlər keçidində durublar, ola özünə sağ səlamat qutarı bir dövlələrinə qorxmasına hadir təlaq aldı. Allahümme salli ala Muhammed və ali Muhammed. Hacı Pişemadi Qıldiyev dərdini təhsil elədi buranın şeyləri, onun da qeydinin və ailəsinin səlamətçiliyinə səlavat. Allahümme salli ala Muhammed və ali Muhammed. Öz səlamətçiliyin üçün də səlavat. Allahümme salli ala Muhammed və ali Muhammed. Kərbəlayı Əzizimiz rəhmət çəkdiyi səlavat zikr etdirdi, özünün ailəsinin səlamətçiliyinə səlavat zikr etdirdi. Allahümme salli ala Muhammed və ali Muhammed. Allah qəbul eləsin. Allah razı olsun. Allah qəbul eləsin. Allah qəbul eləsin.